Azərbaycanda sevgilisi və ailəsi tərəfindən yandırılan Əli danışıb. Xəbər zamanı xəbər verir ki, ATV telekanalında yayımlanan bizimlə sən verilişinə görüntülü zəng edən Əli daha çox üzünün, sinəsinin və əllərinin ağrıdığını bildirib. Məni qızın atası Natiq evə apardı. Mənim əllərimi tutdular. Qız yandırıcı maddəni üzərimə töküb, kibriti yandırdı. Başımdan ayağıma kimi yanmağa başladım. Əllərimdən tutmuşdular ki, qaçmayım. Özümü söndürəndən sonra balta ilə boğazımı kəsmək istəyirdi. Sağ əlimlə tutdum. Baltanın izləri boğazımda qalmaqdadır. Mən bu qızı 3 il yarım saxlamışam. Qızın ailəsi söylədi ki, ya onu almalısan, ya da belə olacaq. Qızın başqa zibilləri ortaya çıxdığı üçün məni bugünə qoydular. Mən Natiqin telefonu ilə polisə yığıb kömək istəmişəm. Ondan sonra onlar biraz qorxdular. Amma məni yenə qoymurdular. Qızın anası, atası və özü mənə öl canın çıxsın deyirdilər. Polislərlə qızın əmisi oğlu danışdı. Güya o zəng etmişdi. Amma polislər onu tanıdıqlarını və zəng edəni çağırmağını istədilər. Amma məni yenə də buraxmırdılar. Mən özümü pəncərədən atdım. Mən qızdan xəyanət etdiyi üçün ayrıldım. Qızın övladı mənə ata deyirdi. Biz onunla 3 il yarım kəbin kəstirib, ər-arvad kimi yaşamışıq.